بسم الله الرحمن الرحیم. عزیز قardaşlar، yine özümü ve siz müminleri ilahi takvaya davet edirəm. Eğer takvalıların xüsusiyetini öğrenmek istəyirsinizsə də Nəhcül Bəlağada gidin, Hammam xutbəsini oxuyun. Görün, Hammam xutbəsində İmam Əli əleyhissalam təqvalı insanların xüsusiyyətlərini sayır. Hammam gəlir, deyir, ya Əli, mənə təqvalı insanların xüsusiyyətlərini bəyan elə. Əli əleyhissalam buyurur, get. İsrar elir. Əli əleyhissalam bəyan elir təqvalı insanların xüsusiyyətlərini. Hammam qəş elir, dünyasını dəyişir. Təqva mühüm məsələdir. Allah qorxusu mühüm məsələdir. Təqvalı olmaq, insan danışığında gələk təqvalı ola, yerişində təqvalı ola, əməlində təqvalı ola, hər nəyində gələk təqviyi qoruya. Əgər təqvalı olmasa, insan həlakətdədir. Qur'anın ən çox bəhs olunan mövzusu tohiddən sonra təqvadır. Yəni Allah qorxusu. Allahın həddlərini qorumaq, Allahın sərhədlərini aşmamaq. İnşallah Allah hər birimizi təqva əhli qərar versin inşallah. Əziz qardaşlar, Qur'an-ı Kerimin ayələrinə nəzər salaraq Allah insan oğlunun haqqında çox maraqlı ayələr bəyan edilir. İnsan iki hissədən təşkil tapıb. Onun bir hissəsi cisimdir, bir hissəsi ruhdur. İnsanın cisminin kontrola ehtiyacı yoxdur. İnsan acir. İnsan susuzdur, insan yuxusu gəlir, yatmaq istəyir. Yəni, insanın cismi tərəfinin tərbiyyə ehtiyacı yoxdur. Amma ruhunun tərbiyyə ehtiyacı var. İnsan gələk ruhunu tərbiyyə eləyə, ruhundan məşğul ola. Ali İmran surəsinin 14-cü ayəsində Allah insanın haqqında buyurur ki: Zuyyina lin-nas hubbu'ş-şehavat minan-nisa vel-banin vel-qanatir-il-muqantara minaz-zahabi vel-fizzati vel-khayl-il-musawwamati vel-an'am vel-haris. Allah buyurur, insanın fitrətində qadın sevgisi, mal sevgisi, gözəl minik sevgisi, gözəl atlar, əkin sahələrini sevmək, gümüş, qızıl sevgisi bunun fitrətində qoyulub. O fitrətən həmən şeylərə həm meyillidir, həm də ona qarşı insanda bir sevgi var. O insanın fitrətindədir. İnsan gözəl şeyi həm sevir, həm ona meyil edir. Quran buyurur, bu insanın fitrətindədir. Ali İmran 114-cü ayə. Ər-Rəhman surəsinin 60-cı ayəsində Allah Teala buyurur ki: Həl cəzaul ehsan illəl ehsan. Ayədir, yaxşılığın müqabili, yaxşılığın əvəzi yaxşılıq deyilmi? Əgər insanın vicdanı, fitrəti oyaq olsa, fitrətinə müraciət eləsə, gələk yaxşılığa yaxşılıqla cavab versin. Çünki o insanın fitrətindədir. Onu Allah insanın daxilində qov, insan gələk yaxşılığa yaxşılıqla cavab versin. Əgər insan bu fitrətini tərbiyə eləsə,
Eğer insan fitretini körlamasa, eğer insan o fitretin üzerine günah lekelerini tökmese, Fecr suresinin 27. ayesinden 30. ayesine kadar ya eyyetuhen nefsul mutmainne, ey rahat olmuş nefs, irci'i ila rabbiki raziyeten merziye, qayıt Rabbine taraf, o senden razıdır, sen de ondan razısan, fedhuli fi ibadi, daxil ol benim bendelerimin içine, fedhulu cenneti, daxil ol benim cennetime. Eğer fitreti diri saxlasan, fitreti günahla məhv eləməsən, qeybətlə, böhtanla, suizənlə, yalanla, haram qazançla, hər nə günahla bu fitreti öldürməsən, fitret gəlir raziyyətən mərziyyə məqamına yüksəlir. Yüksəlir, Allah deyir, mən səndən razıyam, sən də məndən razısan. Və buyurur ki, vədxulü fi ibadi, daxil ol mənim bəndələrimin içinə, vədxulü cənnəti, daxil ol mənim cənnətimə. Bəzi bəndələr var, Allah onu özünə nisbət verir. O hamı bəndə deyil. Allah Qur'an-ı Kerim'de İbadur Rəhman ayələri var. Allah'ın Rəhman olan Allah'ın bəndələri. Bu bəndələrin özünün xüsusiyyətləri var. Əgər bir adam fitrətini diri saxlasa, gedər yetişər Allah'ın razılıq məqamına. Allah Tebarek ve Teal Tin suresinin 4. 5. ayesinde buyurur ki Bismillahirrahmanirrahim ve leqad halaqnal insane fi ahsani taqvim. Biz insanı en güzel biçimde yarattık, en güzel şekilde yarattık. İnsanın zahiri sistemi, xilqəti, aziz kardeşler, mücüzədir. Gözlerinin tərəzliyi, ağız nahiyyəsi harda yerleşməlidir, bunun əlləri necə olmalıdır, bədən sistemi necə olmalıdır. Buyururlar ki, əgər yer kürəsini zavod şəkilinə salasan və insanın bədənində gedən prosesi, hadiseleri o zavoda ötürsən, o zavodun qabiliyyəti yoxdur insanın bədəninin gördüyü işleri görsün. Və ləqəd xələqnəl insanə fi əhsəni təqvim. Yaradılışın içində ən gözəl insanı yarattıq. Summara dedinahu əsvələ səfilin. Əgər yaradılışımızı tanımasa, əgər yaradılışımızı tohidə tərəf meyləməsə, Allah buyurur ki, endirər, yendirər ilə aşağı səviyyə salarıq. Sonra buyurur, İllellezina amenu ve amilus salihat felahum ecru gayru memnun. Məgərin ki iman gətirib salih iş görənlər, onlar üçün minnətsiz mükafat var. Ən gözəl insanı yarattıq. Yaradandan sonra əgər bizə tərəf meyl eləmədi, tohidə tərəf gəlmədi, fitrətini qorumadı, buyurur ki onu ən rəzil vəziyyətə salarıq. Amma iman əhli buradan istisnadır. Salih görənlər istisnadılar. Rum ayə 30-da buyurur ki, Fitratallahu lleti fataren nas aleyha. Allah insanı fitrətini tohid üzərində yaradır. Uşağın yeni dili açılanda evdə nə sən deyibsən Allah, nə ata deyib Allah, heç kim qavana qov tohidi başa salmayıb. 5 yaşı var deyir Allah haqqı. 4 yaşı var deyir Allah. Evdə deyir göylərin ulduzunu xəbərləyir evdəki atadan. Ata onları kim yaradıb? O ulduzlar kimin ulduzlarıdır? Yəni onun fitrətində tohid var. Onun fitrətində Allahın varlığı var. Rumda Allah buyurur 30-da Fitratallahu lleti fataren nas aleyha. Allah insanları fitrətinə uyğun xəlq edib. İnsanda sevmək
xüsusiyyəti var. İnsan məhəbbət istəyir göstərsin və istəyir insanlar ona məhəbbətlə davransın. Bəqara 166-da buyurur ki: "Vəlləzina amənu əşəddu hubben lillah." Onlar ki iman gətirdilər, mömin oldular, onlar şiddətli sevgi əhlidirlər. Allahı çox sevərlər, məhəbbət edirlər Allah'a. Və qiyamətdə buyurur 14-15-də: "Bəlil insanu alə nəfsihi basirə və ləv əlqə məazirə." İnsan özünə qarşı çox bəsirətlidir. Özünü yaxşı tanıyır, baxmayaraq ki, üzr gətirir. Ki, nə maraqlı ayələrdir insan haqqında. Hər bir insan özünü yaxşı tanıyır. İmam Əli əleyhissalam buyurur: "Mən ərəfə nəfsəhu fəqəd ərəfə Rəbbə." Kim özünü tanısa, Rəbbini də tanıyar. Əgər Rəbbini tanımırsa da, deməli özünü tanımır. Quran da buyurur, qiyamət 14-15-də buyurur ki: "Bəlil insanu alə nəfsihi basirə." İnsan özünə qarşı bəsirətlidir. "Və ləv əlqə məazirə." Baxmayaraq ki, bəhanə gətirir. İnsanın hər gün vücudunda qiyamət baş verir. Qiyamətin adlarından biri nədir? Yəvmə izin tübulə sərair. O gün ki, bütün sirlər aşkar olar. Hər birimizin bədənimizdə hər gün qiyamət baş verir. Biz bilirik bizim bədənimizdə, ruhumuzda nə baş verir. Allah insana bir güc verir ki, insan yaxşılıq və pislikləri seçmək qabiliyyəti var. Şəms surəsinin 8-ci ayəsində buyurur: "Fəəlhəməhə fucurəhə və təqvəhə." Biz insana yaxşı işlərin və pis işlərin həqiqətini ilham elədik. Fəəlhəməhə ilham elədi insana fucurəhə pis işləri və təqvəhə və yaxşı işləri. Yəni, insanın pis və yaxşı işi seçmək qabiliyyəti var. Fitrətində var bu. Qabağına qoy qara ilə ağı, deyəcək, bu ağ gözəldir. Qabağına qoy turşla şirini, şirini götürər. Qabağına iki yol qoy, biri qaranlıq zülmət, biri ışıqlı. Fitrətim ona deyəcək ki, bu ışıqlı yolla ged. Çünki onda seçmək qabiliyyəti var. Allah Teala Bələd surəsinin 10-cu ayəsində buyurur ki: "Vəhədəynəhun nəcdeyn." Biz insana xeyrin də, şərrin də yolunu göstərdik, nişan verdik. Və qiyamətdə buyurur ki: "Vələ uqsimu bin nəfsil ləvvamə." İnsanda bir vicdan hissi var. Bəzi işləri görəndə narahat olur, vicdanı oyaq adam narahat olur. O fitrətdir, vicdandır, onun əgər üzərini örtsən, insan gəlir, üzr istəyirəm, Quran buyurur, kəl-ənam bəlhum əzəl. Əgər insan bu ayələrin misdaqına, ünvanına çevrilməsə, bu ayələrdə olan gözəlliklər ki, Allah insanın haqqında deyib, onlara əgər özünü uyğunlaşdırmasa, Quran buyurur, İnsan gəlir dörd dəxilinin vəziyyətinə düşür. Olur dörd dəxili. Allah sonra dörd dəxiliyə ehtiram edir, hörmət göstərir. Buyurur, bəlhum əzəl. Bəlkə o dörd dəxildən də aşağı səviyyədədir. İnsanda həmi müsbət xüsusiyyətlər var, həmi mənfi xüsusiyyətlər var. Mənfi xüsusiyyətlərindən Yusif 53: "İnnən nəfsə ləmmarətun bissui illə ma rəhimə Rəbbi." Nəfsə əmmarə məni pisliyə tərəf çəkirdi. Rəbbim rəhm eləməsə mən məhv olardım. Qaf surəsinin 15-16-cı ayəsində: "Vələqəd xələqnəl insan." Allah buyurur, insanı biz yaratdıq. "Və nə'ləmu ma nüvəsvisu bihi nəfsu." Və biz bilirik ki, onun nəfsində vəsvəsə eləyən nədir. İnsan həm müsbət xüsusiyyətləri var, həm mənfi xüsusiyyətləri var. Müsbətləri saydıq, bu da mənfi xüsusiyyətləridir.
Allah Alak suresinin 67. ayəsində buyurur: Kella, xeyr, belə deyil. İnnəl insan ələ yətğa, insan tüğyan elir, həddini aşır, havaq. Çünki özü yaradıb, tanıyır bunun nəcür olduğunu. Ənra ahus dağına, elə ki özünü ehtiyacsız görür, başlayır tüğyan eləməyə, başlayır həddini aşmağa, pullanıb tüğyan elir, vəzifəyə gəlib tüğyan elir. Allah buyurur ki, insan tüğyan eləyəndir. Ha vaxt özünü ehtiyacsız gördüyü zaman. Firon niyə tüğyan elirdi? Ehtiyacsız hiss elirdi özünü. Elə bilirdi ki, bu ən ehtiyacsızdır. İnsan ki, elə ki, özünü ehtiyacsız hiss elədi, mənəm mənəm dedi, vəzifəsinə, puluna, malına, gözəlliyinə, nəsilinə, hər nəyinə arxalandı, başlayır azmağa. İnnəl insan ələ yətğa, Quran buyurur. Quran, Allah bizi yaxşı tanıyır. Deyir, ənra'a hustağına, elə ki, ehtiyacsız olur, başlayır tüğyan eləməyə. Və buyurur ki, Şura 41-də, İnnəhu ləfərihun xafur, fəxur. İnsan çox fəxr eləyəndir, fərəhlənəndir. Görürsən, birdən insan elə bil göylə uçur. Yerişi dəyişir, baxışı dəyişir, hər nəyi dəyişir. Qafir 14-də Allah təbarik və teala buyurur ki, وَسَوَّرَكُمْ فَأَحْسَنَ سُوَرَكُمْ Sizi biz bu şəkilə saldıq və ən gözəl şəkilə saldıq. Məariş surəsində əziz qardaşlar buyurur ki, Allah təbarik və teal, insan Allahdan ona bir xeyir, bərəkət, gözəl işlər yetişdiyi zaman başlayır xəsisləşməyə. Elə heç deyə bunun ola, paylaşmaq istəmir. Başına bir hadisə gələndə bir az deyinməyə başlayır. İnsanda bu xüsusiyyət də var. Buyurur ki, insan süst yaradıldı, insan tələsik yaradıldı. Ayələrə baxsaq, Qur'an-ı Kerim insanın ən gözəl tərif eləyən bir kitabdır. Biz insanı, əgər Qur'anda axtarsaq, bilərik insanın həqiqəti nədir? Əleyhissalam buyurur, Təəccüb eləyirəm o kəsə ki, əvvəli murdar su, axırı ilənmiş cəsəd, özü də nəcasət hambalıdır. Deyirəm, o adamı mən təəccüb eləyirəm, o nəyinlə fəxr eləyir, nəyinlə qürurlanır. Əgər insan fitrətinə qulaq assa, fitrətini oyaq saxlasa, olar xəlifətullah, Allahın canişini. Əgər insan fitrətinin üstünü örtsə və ruhunu məhv eləsə, kəl-ənam, onlar dörd əyəxli, bəlhum əzəl, ondan da aşağı. Adəm əleyhissalam xəlifətullah məqamı idi və Adəmin simasında hər bir insan yeryüzünün xəlifəsidir. Peyğəmbər buyurur, mən əmərə bil-məruf və nəhə anil-münkər və huvə xəlifətullah və xəlifətu rəsuli. Kim yeryüzündə İnsanları yaxşılığa dəvət eləyə və pisliklərdən çəkindirə, o Allah və Allah Rəsulunun yeryüzündə xəlifəsidir.